Salam, hörmətli kanal izleyicilerim. Kanalımıza hoş gelmişsiniz. Kanalımızı izlemeyi ve bizi abone olmayı unutmayın. Sabunçu rayonunda, Zabrat bir qəsəbəsində, 118 nömrəli marşrutun astronomikasında yola yaxın, yola asfalt olan 4 otaqlı, 6 qarajlı həyat evi saçıya çıxıb. Evi sizə təqdim edeyim. Gördüyünüz kimi çox gözəl həyatı var. Altı garajda 4 otaqdan ibarətdir. 2,7 sotorpaq sahəsində tikilibdir. Çox keyfiyyətli tikilib. Suyu, qazı, işığı daimidir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. 6 garajda. Altı garaj və köməkçi otaqları var. Sənüzel yerləşir. Onun daşın üstünde tikilib. Etrafını tam size göstereyim. Evin kıymeti 83 milyondur. Kalidor. Kalidordan sağda zaliye, mətbəx yerleşir. Mətbəxdir. Solda zal yerleşir. Sağda bir disk otaqdır. Solda bir yataq otağı yerleşir. Sənüzel evin içerisindədir. 2-ci yataq otağıdır. 140 kvadrat metrdən ibarətdir bu ev. Təcili satılır. Çox keyfiyyətlidir. Və alıcı indirim mütləqdir.